Koronavirus pandemiyasının ölkəmizdə yayılmasının qarşısını alınması məqsədilə bəli, fasiləsiz olaraq işlər görülür. Əməkdaşlarımız paytaxt və bölgələrdə karantin qaydalarına necə riayət edilməsini öyrəniblər. Paytaxt ərazisində müxtəlif yerlərdə qurulan polis postlarında avtomobillər saxlanılaraq yoxlanılır. Eyni zamanda polis əməkdaşları piyadalara da yaxınlaşaraq çölə çıxmaqla bağlı icazələrinin olub-olmamasını müəyyən edirlər. Biz hazırda Nəsimi rayonu ərazisində və metronun Memar Əcəmi stansiyasının yaxınlığındayıq. Hər bir vətəndaşa tamaşaçımıza aydındır ki, adi günlərdə burada insan sıxlığı, avtomobillərin sayı kifayə qədər çox olur. Amma biz təxminən bir saat, saat yarımda ərazidə və müşahidələrimizi aparırıq ki, xüsusi karantin rejiminin qaydalarına riayət olunur. Hər halda ərazidə avtomobillərin hərəkətində sıxlıq müşahidə edilmədi. Vətəndaşlara yaxınlaşan polis əməkdaşları əksəriyyətində icazələrin olduğunu müəyyən etdi. Lakin karantin qaydalarını pozanlara hətta asayişi pozmağa belə cəhd edənlərə də rast gəlindi. Asayişi pozan vətəndaş polis bölməsinə aparılaraq karantin qaydalarını pozduğu üçün 100 manat məbləğində cərimələnib. Bölgələrdə də karantin qaydalarına nəzarət tədbirləri davam etdirilir. Xaçmaz rayonunda apardığımız müşahidələr göstərdi ki, karantin qaydalarına riayət edənlərin sayı çoxalıb. SMS göndərib çıxmışıq, poçta gəlmişdik. İndi işimizi qutarıb evə gedirik. İlk növbədə gigiyena qaydalarına riayət eləmək, sonra əllərimizi yumaq, sonra spirtləmək. Ondan sonra əynimizi dəyişirik, ev şəraitində keçirik. Lakin karantin rejimi tətbiq edilənlərdən indiyə də qaydaları pozanlar da müəyyən edilib. Cəzəvis də yoxdur. Buna görə də İnzibati Qaydalar Məcəlləsinin 211-ci maddəsi ilə inzibati qaydada sizə protokol tərtib olunur, cərməsi 100 manat. Bugünə kimi rayon ərazisində karantin rejim qaydalarını pozmuş 185 nəfər barəsində İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə inzibati qaydada protokol tərtib edilmişdir. Onlardan 8 nəfərin barəsində inzibati qaydada həbs tədbiri seçilmişdir. Füzuli rayonunda da karantin rejimi ilə əlaqədar rayonun giriş-çıxışında qurulan postlarda avtomobillər yoxlanılır. Evdən çıxmışam, işlə bağlı, dəmir yolunda işləyirəm, ora gedirəm. Çıxma icazəniz var da. Yəni bizdə bu icazə verilir də, yəni yazılı burada sənəddə. Siz evə geri qayıdanda özünüz və ailə üzvlərinizi yoluxdura bilərsiniz. Mən başa düşürəm. Sizimdə spirtim, zadım, hər şeyim, maska. Yəni indi vurmamışıq. Qeyd edək ki, aprelin 5-dən bu günə qədər rayon ərazisində karantin rejimini pozan 50 nəfər inzibati qaydada cərimə edilib. Elvin Dəmirli, Xəyyam Kərimli, Vicay Cahangirli, Sərxan Mirzəyev, ATV Xəbər.